Naxçıvanın şəhər kimi formalaşmasında Naxçıvan duzunun duzdağın böyük əhəmiyyəti olub. Bu qədim torpaq yeraltı və yerüstü sərvətləri əvəzolunmaz nemətləri ilə zəngindir. Bunlar arasında duzun xüsusi yeri var. Ötən il duzdağda yeni şaxtanın açılması üçün işlərə başlanılıb. Bu münasibətlə keçirilən tədbirdə Naxçıvan Muxtar Respublikası Ali Məclisinin sədri deyil. Duz Naxçıvanın brendidir. Yeni duz şaxtasının açılması Muxtar Respublikanın həyatında əlamətdar hadisədir. Çünki tarixən Naxçıvan duzuna böyük tələbat olub. Dünyanın müxtəlif ölkələrinə göndərilib, tədavül vasitəsi kimi istifadə edilib. Naxçıvan xanlığı dövründə duzdağda açıq üsulla duz çıxarılıb, sənaye üsulü ilə duzun istehsalına 20-ci əsrin əvvəllərindən başlanılıb. Sovetlər Birliyi dövründə duzdağda açılmış şaxtaların birinin istismar müddəti başa çatıb, digərində isə duzdağ fizioterapiya mərkəzi yaradılıb. Tələbatın artması yeni duz şaxtasının açılmasını zərurətə çevirib. Qeyd edək ki, ərazidə duz ehtiyatlarının miqdarı, keyfiyyəti və tərkibi dəqiq öyrənilib. Laboratoriya analizləri aparılıb və duzun standartların tələblərinə uyğunluğu müəyyənləşdirilib. Hazırda yeni şaxtanın əhatə etdiyi ərazidə 15 milyon ton duz ehtiyatı var. Yeni açılan şaxtada texnoloji rejimə nəzarət edilir. Burada havalandırma sistemi qurulub, müəyyən olunmuş duz layına qədər hazırda 390 metr uzunluğunda tunel çəkilir. Yeni şaxtada qazıntı işləri davam etdirilir. Təhlükəsizlik məqsədi ilə metal dayaqlardan istifadə olunur, püskürtmə üsulu ilə betonlama işləri aparılır. Onu da qeyd edək ki, 390 metr uzunluğunda olacaq tunelin artıq 280 metrində işlər başa çatdırılıb. Süfrələrimizi bəziyən duz qida məhsulundan başqa həm də müalicəvi əhəmiyyəti ilə seçilir. Bu da nəzərə alınaraq duzdağ fizioterapiya mərkəzi yaradılıb. Burada yenidən qurma işləri aparılıb, hər tərəfli şərait yaradılıb. Hər il yerli və xarici 10 minlərlə insan bu mərkəzdə müalicə olunur. Xatırladaq ki, Naxçıvan Muxtar Respublikası Ali Məclisi sədrinin sərəncamı ilə burada Naxçıvan Duz Muzeyi də yaradılıb. Buradakı 5 ulduzlu otel və duz muzeyi turist cəlbinə öz töhfəsini verir. Muzeydə duzdan hazırlanmış eksponatlar sərgilənir. Bütün bunlar bir daha Naxçıvan duzunun bugün də böyük əhəmiyyətə malik olduğunu göstərir. Bugün qarşıda duran əsas vəzifələrdən biri də Naxçıvanın bu təbii sərvətini qorumaq və təbliği ilə yanaşı ondan səmərəli istifadə etməkdir. Naxçıvan duzunun istehsal və satış həcmini artırmaq məqsədi ilə yeni istehsal müəssisəsi də qurulur. Müəssisənin qurulacağı ərazidə hazırlıq işləri aparılıb. Layihələndirmə başa çatdırılıb. Hazırda burada qazıntı işləri aparılır. Əraziyə kifayət qədər işçi və texnika cəlb olunub. Tikinti işləri Cəmiqaya şirkəti tərəfindən aparılır. Yaxın günlərdə müəssisənin təməli atılacaq. Duz istehsalı zavodu layihələndiribdir Cəmiqaya şirkəti tərəfindən. Murad layihələndiribdir. Zavodun ümumi ərazisi 15 min kvadrat metrdir. Zavod mədəndən 3 km yaxın bir məsafədə yerləşdirilibdir. Proses bundan ibarətdir ki, mədəndən gətirilən xam mal zavoda daxil olur və istehsal prosesi müəssisəsinə boşaldılır. Proses müddətində istehsal uyğun olaraq 5 hissədə istehsal prosesi gedir, duzun keyfiyyətinə və təminata uyğun olaraq ayrılır. Su hovuzları vardır ki, ondan istifadə olunacaqdır. Emal vaxtı həmin hovuzlara duz daxil olunacaqdır, yuyulacaqdır, çöküntülər veriləcəkdir, proses belə davam edəcəkdir. Qeyd edək ki, müəssisə istifadəyə verildikdən sonra yeni iş yerləri açılacaq, Naxçıvan duzunun şöhrəti qorunub saxlanılacaq. Müəssisənin qurulması həm də iqtisadi inkişafa yeni töhfə olacaq. Muxtar Respublika iqtisadiyyatının inkişafı cari ildə də diqqətdə saxlanılır və yeni istehsal sahələrinin yaradılmasında işlər davam etdirilir. Bildiyiniz kimi, Naxçıvan duzu unikal xüsusiyyətlərə malikdir və onun milli brend kimi qorunub saxlanılmasında və keyfiyyətli və gigiyenik şəkildə istehsal olunması məqsədi ilə yeni müəssisənin yaradılmasına başlanılmışdır. Yerin yaradılacaq müəssisədə tam avtomatlaşdırılmış, ən müasir standartlara cavab verən avadanlıqların quraşdırılması nəzərdə tutulur və bu avadanlıqlarla saflaşdırılmış duz istehsalı həyata keçiriləcəkdir. Ardıcıl olaraq avadanlıqların sifarişi verilmiş, bu istiqamətdə də işlər nəzarətdə saxlanılır. Fəaliyyətə başladıqdan sonra müəssisədə il ərzində 15 min ton saflaşdırılmış duzun istehsal olunması nəzərdə tutulur. Həmçinin Naxçıvan Muxtar Respublikası Ali Məclisi sədrinin tapşırığı ilə duzdağ ərazisinin xəritələşdirilməsi aparılacaq, ərazidə gil istehsalı müəssisəsi də yaradılacaq. Muxtar Respublikada Darıdağ Arisenli Su Malicə Mərkəzi və Yeni Badamlı Mineral Sular Zavodu da istifadəyə veriləcək. Bütün bunlar təbii sərvətlərimizdən lazımınca istifadə etməyə və Muxtar Respublikanın sosial-iqtisadi inkişafına xidmət edir. Turab Hacızadə, Mətin Abbaslı, Elçin Baxşəliyev, Xəbərlər.